Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız hüquqşünas, eyni zamanda bank kreditləri üzrə mütəxəssis Əkrəm Həsənovdur. Əkrəm bəy, xoş gəlmisiniz studiyamıza. Salam. Əkrəm bəylə biz son günlər bank kreditlərlə bağlı olan vəziyyət barəsində danışacağıq. Əkrəm bəy, elə ilk məsələ də son günlərin əsas diqqət mərkəzində olan 4 uşaq atasının kreditdə olan borcunu ödəyə bilmədiyinə görə məhkəmə qərarı ilə həbs olunması xəbəridir. Sizcə bu doğru addımdır mı? Xeyr, bu addım Azərbaycan qanunvericiliyinə ziddir. Çünki bizim qanunlarımız borca görə həbs etməyə imkan vermir. Daxili qanunvericiliyimizdən əlavə olaraq da Azərbaycanın qoşulduğu beynəlxalq konvensiyalarda buna imkan vermir. O cümlədən insan haqları üzrə Avropa konvensiyasında birbaşa göstərilir ki, heç kəs borcu ödəyə bilmədiyinə görə həbs edilə bilməz. Buna görə də həm daxili qanunvericiliyimiz pozulur, həm də Azərbaycanın beynəlxalq aləmdə üzərinə götürdüyü öhdəliklər pozulmuş olur. Düzdür, yəni praktikada əslində də necə baş verir? Bizim hakimlər bu kimi inzibati həbsləri inzibati xətalar məcəlləsinin 528-ci maddəsi ilə əsaslandırırlar. Həmin maddədə söhbət ondan gedir ki, bəli, vətəndaş 30 günə kimi həbs edilə bilər, əgər hansısa məhkəmə qərarını üzürsüz səbəbdən icra etmirsə. Və bizim hakimlər də vətəndaşı həbs edəndə bunu məhz onunla əsaslandırırlar ki, bank vətəndaşa qarşı vaxtı ilə iddia qaldırıb, məhkəmənin borcun ödənilməsi haqqında qərarı var, amma vətəndaş o qərarı icra etmir və güya buna görə vətəndaşı həbs edirlər. Amma bu düzgün deyil. Niyə? Burada deməli iki cəhəti var bunun. Yəni bu məsələnin. Əvvəla həmin o 528-ci maddəsini lap biz hesab etsək ki, tətbiq etmək olar. Orada deyilir ki, məhkəmə qərarı üzürsüz səbəbdən icra edilmədikdə. Yəni məhkəmələr və məhkəməyə bu işlə bağlı müraciət etmiş icra məmurları sübut etməlidir ki, vətəndaş üzürsüz səbəbdən məhkəmə qərarını icra etmir. Yəni, vətəndaş üzürlü olduğunu sübut etməli deyil. Yəni, konstitusiyamızda birbaşa göstərilib ki, heç kəs öz günahını, yəni günahının olmadığını sübut etməli deyil. Əksinə olmalıdır. Yəni ona sübut etməlidirlər ki, sənin bu əməlində günahın var. İndi gəlin baxaq. Vətəndaşın İşi yoxdur. Bəli. Aylıq gəliri yoxdur. Və yaxud hətta varsa belə ailəsini dolandırmağa kifayət etmir. Bu vətəndaş hansı pulun hesabına gedib bank qarşısında borcunu ödəməli, yəni dolayısıyla məhkəmə qərarını icra etməlidir. Yəni bu həmin məhkəmə qərarını sadəcə icra edə bilmir. Yəni buna görə də o qərarı icra edə bilməməsi o qərarın məhz üzürlü səbəbdən icra edilməməsidir və buna görə də 528-ci maddə tətbiq edilə bilməz və bir daha deyirəm, yalnız o vaxt tətbiq edilə bilər ki, icra məmuru sübut etsin ki, məhkəmədə də bu öz təsdiqini tapsın ki, bəli, vətəndaşın gəliri var, gizlədirdi. Amma indiyə kimi olan həbs qərarlarının heç birində belə sübut yoxdur. Məhkəmələr bir qayda olaraq öz qərarında göstərirlər ki, vətəndaş borcu ödəmək üçün təşəbbüs göstərməyir. Yəni, mən hakimlərə, yəni bu kimi işlər olanda, özüm məhkəmə prosesində durmuşam, hakimdən soruşmuşam. Təqsirin nədir bu vətəndaşa? Pulunun olmaması, kasıb olması, yəni kasıb olmaq günah deyil. Və digər tərəfdən də anlaşılmayan məntiq odur ki, əgər tutalım ki, 20 gün həbs ediblər sonuncu sözü gedən insanı 4 uşaq atasına gedir söhbət. 20 gündən sonra çıxan kimi onu qaytara biləcək? Yox, əlbəttə ki. Və onu da niyə həbsə göndərir? Bax, mən deyim sənə niyə. Bax, mən bir də deyirəm. Yəni, məhkəmə qərarlarında bir qayda olaraq yazılır ki, təşəbbüs göstərməyib. Mən sual verirəm. Necə təşəbbüs göstərməliydi? Qarət etməlidir kimisə, uğurluq etməlidir, adam öldürməlidir ki, cinayəti təhrik. Yəni, bəli, bu əslində
Bu, yəni məhkəmələrin, bankların, icra məmurlarının bax bu addımı, çünki bu əslində onların birgə atdığı addımdır da. Banklar icra məmurundan tələb edirlər ki, bəs vətəndaş bizim borcumuzu versin. İcra məmurları da məhkəməyə təqdimat verirlər və məhkəmədə belə qərar çıxarır. Bunların istəyi odur ki, vətəndaşı qorxutsunlar. Yəni yalnız o vətəndaşı yox ha. Ümumiyyətlə borclu vətəndaşların hamısı qorxsun ki, sən demə dərs olsun bir. Sən demə bəli, dərs olsun ki, sən demə borca görə qanun zad boş şeydir. Borca görə həbs edirlər. Ona görə vətəndaşın 3 yoldan biri var burada. İndi yəni aydındır ki, iş tapmaq ağırdır. Yəni iş tapa bilirdisə elə iş tapardı, ailəsini dolandırardı da. Ya gedəcək qonşuya, qohuma, dost danışa, borcu istəyəcək, özə bu dəqiqədə ağır məsələdir. Ya bu ağır vəziyyətə düşməyinə görə xəstələnəcək, ya intihar edəcək, ya da ki, başlayacaq başqa-başqa şeylər haqqında fikirləşməyə ki, necə edim? Yəni, əgər məndən qanunsuz tələb edirlərsə, məndə bəlkə gedim bir qanunsuz yollarına, nəsə edim? Özə fikir verin ki, son vaxtlar Azərbaycanda cinayət hadisələrinin sayı artıb və bu gediş də arta-arta da gedəcək. Çünki insan ola bilsin ki, ailəsini dolandırmaq üçün uğurluq etməsin, amma ki, həbsə görə artıq buna gedəcək və mənəvi cəhətdən özünə bir haqq da qazandıracaq ki, başqa yolum yox idi. Yəni, bu əslində yalnız ona aparır, yəni bunun heç bir başqa nəticəsi olmayacaq. Əlavə olaraq bir şey də qeyd edirik. Bizdə bizim bax bu icra məmurlarıdır, hakimlərdir. Hətta bəzən təəssüf ki, vəkillərimiz də var ki, o gün düşünürlər ki, deyirlər ki, bu borca görə həbs deyil ki, məhkəmə qərarının icra edilməməsinə görə həbs deyil. Yəni, keçər Həsən, ya Həsən keçər. Məhkəmə qərarı bu, nəyə görə verilir? Yəni, məhkəmə qərarında yazılır ki, borcu ödəməlidir. Bu da bunu icra edə bilmir də. Yəni, bu məhz borcun ödəlməməsinə görədir həbs və tarix boyu da bir şey deyim ki, borca görə həbs ümumiyyətlə bütün yəni etnoslar, bütün millətlər bu etapları gəlib keçib. Yəni Avropada qədim Romada qərbdə, bəli, yəni qədim Romada hələ belə bir qanun var idi ki, borcunu ödəyə bilməyən dərisi ilə cavab verir. Yəni, bəli, insan borcunu ödəyə bilməyəndə onu öldürmək də olardı, qul da etmək olardı və s. Yəni, sonradan cəmiyyət yavaş-yavaş başlayır dəyişməyə və belə bir qanun çıxır ki, bəli, borcu ödəməyəni öldürməyək, qul etmək, həbs edəyək. Amma bu da çox davam etmir. Yəni ki, Avropada 19-cu əsrin ortalarından qanunlar çıxır ki, borca görə həbs etmək olmaz. Vətəndaş əmlakı ilə cavab etdi. Əmlakı yoxdursa, borc silinməli deyə, yəni bu Avropa bir edirəm, bunu 19-cu əsrdə gəlib buna çıxıb və Avropada 19-cu əsrin ortalarından həbs yoxdur. İslam cəmiyyətində isə 7-ci əsrdən borca görə həbs yoxdur. Yəni İslam o baxımdan daha qabaqcıl olub və deyib ki, əmlakı yoxdursa həbs yoxdur. Bizim yəni borca görə həbs barbarlıqdır. Yəni, bizim cəmiyyətdə, bizim ölkəmizdə, sözdə biz deyirik ki, bəşəriyyətin iki böyük sivilizasiyasına aidik, Avropa və İslam. Amma əmələ gələndə görürük ki, nə İslama aidiyyatımız var, nə də Avropaya aidiyyatımız var, barbar. Həkrə bəy, həbslər iki dəfə deyil baş verir. Bundan əvvəl də bir neçə həbs olmuşdu. Bank kreditlərini qaytara bilmədiyinə görə insanları həbs etmişdilər. Sizcə bu məsələnin həlli yoludur mu? Yox, bu məsələnin həlli yolu deyil. Çünki faktiki olaraq vətəndaşa nə təklif olunur ki? Yəni, bu yolla görə ki, nə baş verəcək ki? Heç nə. Faktiki olaraq vətəndaş əgər həbs təhlükəsi gözləyirsə vətəndaşları, qorxudurlarsa hamısını, üç yoldan biridir. Ya vətəndaş qonşusundan, qohumundan, dostundan gedəcək, pul tapacaq və ödəyəcək. Yəni, bu
ən yaxşı haldadır. Amma yenə də borc problemini həll etmir ki, yəni vətəndaş artıq o şəxslərə borclu qalacaq da. İkinci yolu odur ki, insan zəifdirsə intihar həddinə çata bilər və intihar edə bilər və prinsip ki, bu hallar var artıq və aydan aya da artır. Və üçüncü yolu odur ki, vətəndaşın o həbs təhlükəsindən özünü qorumaq üçün müxtəlif qanunsuz yollarla o borcu, yəni o pulu tapıb o borcu qaytarmağa cəhd edə bilər, oğurluq edə bilər, qarət edə bilər, adam öldürə bilər və prinsip ki, son zamanlarda Azərbaycanda cinayət hadisələrinin payı get-gedə artır və bu gediş də yəqin ki, artacaq. Çünki vətəndaş ola bilər ki, ailəsini dolandırmaq üçün pul tapmırsa cinayətə əl atmasın. Amma ki, borcun ödənilməsi üçün, yəni özünü həbsdən qorumaq üçün bu əməllərə kimi əl ata bilər və bir tərəfdən özünə mənəvi haqq da qazandıracaq ki, yəni özümə qarşı qanunsuzluq olmasın deyə mən də qanunsuzluğa əl atmalı oldum və Azərbaycanda ümumiyyətlə ictimai siyasi vəziyyət də pisləşə bilər bunun nəticəsində. İqtisadi vəziyyətdə daha çox pisləşə bilər və bankların da kreditləri onsuz da qayıtmayacaq və əksinə əhalinin o banklara qarşı pis münasibəti daha da artacaq, məhkəmə sistemimizə etibarımız olmayacaq və beynəlxalq aləmdə də Azərbaycanın imici ciddi dərbə görəcək. Niyə? Çünki mən dedim, heç bir Avropa dövlətində borca görə həbs yoxdur, bir dənə bizdə var indi. Cinayətlərin sayı artır, statistikaya toxundunuz. Eyni zamanda yeni statistikaya görə problemli kreditlərin də sayı günbəgün durmadan artır. İndi nə etmək lazımdır? Çünki bir tərəfdən bankların, mütəxəssislər bankların vəziyyətdən çıxarılması ilə bağlı, yəni müflisləşməsi ilə, sıradan çıxmaması ilə bağlı təkliflər verirlər. Bir tərəfdən də problemli kreditlər artır. Yəni bankların sıradan çıxmaması üçün kreditlərin qaytarılması da vacib məsələlərdir. Nə etmək lazımdır bunun qarşısını almaq üçün? İlk növbədə vətəndaşların müflisləşməsi haqqında qanun qəbul edilməlidir ki, o vətəndaşlar ki, doğrudan da borclarını ödəyə bilmirlər, artıq o borclar tamamilə bağışlansın, silinsin və onlardan bu borc artıq tələb edilməsin. Yəni, bütün inkişaf etmiş dövlətlər bu yolundan gediblər və bunun nəticəsində artıq bankların və dövlət orqanlarının da vaxtı və gücü olacaq ki, borcunu qaytara bilən şəxslərindən və yaxud qaytara bilməsə belə o kreditlərindən ki, girov var, yəni o girov hesabına o kredit qaytarıla bilər, bütün diqqətlərini versinlər ora. Çünki bu günləri bankların da, dövlət orqanlarının da, yəni fiziki cəhətdən vaxtı da yoxdur. Çünki məhkəmələrə bu günləri getsəz, yəni görəcəksiniz ki, məhkəmə proseslərinin 80%-i, 90%-i bank kreditləri ilə bağlıdır, məhkəmələr çatdırmırlar. Yəni buna görə də bu qanun qəbul edilsə, bir növ o kreditlər ki, onsuz da qaytarıla bilməyəcək, o kreditlər üzrə banklar məhkəməyə getməyəcək artıq. Yəni hamı da biləcək ki, o kreditlər getdi. Bütün gücünü verəcəklər. Bura və digər tərəfdən də hamı, yəni belə bir fakt da var ki, axı bu günləri banklarda problemli kreditlərin xeyli hissəsini məhz bank sahibləri və bankı idarə edən şəxslər süni şəkildə özləri ediblər bunu. Yəni özlərinə yaxın olan sahibkarlara çox ucuz faizlərlə veriblər o kreditləri və o kreditlər də qayıtmır. Amma banklar onlara qarşı heç bir tədbir görmürlər. Heç bir tədbir görmürlər. Çünki faktiki o pulu öz ciblərinə qoyublar. Amma məhz buna görə də o müflisləşmə haqqında qanunla yanaşı bir dövlət orqanları və paralel olaraq ictimaiyyət də banklarda olan problemli kreditlər məsələsində ciddi kontrol etməlidir. Müəyyən edilməlidir ki, banklar kimlərdən borcları tələb etmirlər. Əgər onlar bunu davam etdirsələr, ümumiyyətlə o bankın idarə edilməsilə həmin şəxsləri azad etmək lazımdır, başqa şəxsləri təyin etmək lazımdır ki, onlar o kreditlərin də qaytarılmasını həyata keçirsinlər.
yəni o kreditləri də həmin o bank sahiblərinə yaxın olan borclardan da tələb etsinlər. Mən əminəm ki, mən yəni demirəm ki, bununla yəni bütün problemləri həll etmək olar, Azərbaycanda olan bütün problemli kreditlərə bağlı olar, amma xeyli hissəsi bağlanacaq və hətta nəticədə bəlkə də ola bilər ki, əhaliyə də o xüsusən də xarici valyutada verilən kreditlər üzrə ciddi güzəştlər də etmək olacaq. Problemli kreditlər barəsində də danışdıq Əkrəm bəy. Eyni zamanda statistikalardan biri də odur ki, əmanətlər də geri çəkilməyə başlayıb artıq banklardan. Bu nə ilə bağlıdır sizcə? Burada iki əsas səbəb var. Yəni birinci səbəb odur ki, əhalinin gəlirləri düşüb. Bəzilərinin gəlirləri heç yoxdur. Yəni ki, işsizlik problemi var. Digər tərəfdən də qiymət artımı var və buna görə də əhaliyə pul lazımdır. Və pul lazım olduğu üçün də illərlə topladığı vəsaiti banklardan çıxarırlar. Yəni bu var. Amma ki, digər səbəb bundan da əlbəttə ki, əhəmiyyətlidir. Bu da bütövlükdə bank sisteminə etimaddır. Yəni bank sisteminə etimad azalıb. Bunun da artıq bir neçə səbəbi var. Yəni birinci səbəbi odur ki, son ildə bir 8-9 bank bağlanıb. Və həmin banklarda da əhalinin və sahibkarların xeyli pulu batıb, yəni o pullar qayıtmayacaq artıq və bunu da əhali də görür, sahibkarlar da görür və həmin bank sahibləri də və bankı idarə edən şəxslər də məsuliyyətə cəlb edilmir. Halbuki o onların borcudur. Yəni vətəndaş 1000 manatını banka verə bilməyəndə başına oyun açırlar, həbs edirlər. Amma bank sahibləri, bankı idarə edənlər əhalinin pulunu batırırlar, çünki əmanət də borcudur əslində. Və onlara qarşı heç bir tədbir görülmür və o əmanətlər də batır, yəni bunu əhali görür. Digər tərəfdən əhali görür ki, bankların problemli borcları artır və təbii ki, əhali başa düşür ki, o problemli borclarını qaytara bilmirlərsə, təbii ki, əmanətləri də qaytara bilməyəcəklər. Bu ikinci səbəb. Üçüncü səbəbi odur ki, bugün hətta fəaliyyətdə olan banklar belə, onlar, yəni bəziləri onlardan əmanətlərini qaytarmırlar və yaxud da hissə-hissə qaytarırlar, vaxtında qaytarmırlar. Yəni bunu da əhali görür ki, hətta fəaliyyətdə olan bank belə qanunu pozur, əmanətimi vermir, dövlət ona qarşı heç bir tədbir də görmür. Hətta bəzi banklarımız var ki, vətəndaşı aldadıblar, yəni bankda oturan, misal üçün, bank əməkdaşı saxta əmanət müqaviləsi bağlayıb, vətəndaşı aldadıb. İndi də vətəndaş əmanət üçün gələndə nə həmin əməkdaşı tapır orada, bankın rəhbərliyi deyir ki, nədir ki, bazada adını? Bazada sənin adın yoxdur. Bu da belə var. Digər tərəfdən də misal üçün, hətta dövlət o banklara ki, kömək etmək istəyir və yaxud edir bank standart. Yəni ki, yəni elan olundu, bir aydan da çoxdur artıq vaxt keçib ki, bankı sağlamlaşdıracaq. Amma sağlamlaşdırma artıq belə deyim, də 40 gün vaxt keçib, sağlamlaşdırma nəticəsini vermir. Yəni, ilkin olaraq elan etmişdilər ki, əmanətləri qaytaracaqlar. Amma ki, qaytarmırlar. İndi deyirlər ki, yalnız 1000 manata kimi olan əmanətləri qaytarır, qalanını isə yox. Yəni, bunu da əhali görür ki, bax, banklarda bu qədər problemlər var, amma yəni əmanətlər qaytmır və buna görə də bank sisteminə etibar etmirlər. Digər tərəfdən də ki, başqa səbəblərdən də biri olur ki, banklar maliyyə hesabatlarını qanunvericiliyə zidd olaraq dərc etmirlər. Yəni, qanun tələb edir ki, hər rübdə bir dəfə maliyyə hesabatını dərc etməlisən, ildə bir dəfə isə ətraflı hesabatı. Banklarımızın əksəriyyəti nə illik hesabatını dərc edir? İllik hesabatı girirsən, internet saytına yoxdur. Və 3 aydan bir də dərc etməli olduqları hesabatları da dərc etməlidir.
Əkrəm bəy, 15 milyon manat pul ayrılıb bank standartının sağlamlaşdırılması üçün. Amma eyni zamanda bir tərəfdə də əmanətini ala bilməyən digər banklar və ümumiyyətlə bank standartdan ala bilməyən insanlar və bir tərəfdən də problemli kreditlərdə adı olan insanlar, yəni kreditlərini qaytara bilməyən insanlar. Hökumət belə görünür ki, ancaq banklar üçün çalışır, insanlar üçün düşünmür. Sizcə necə olmalı idi? Yəni 15 milyonu bank standarta və yaxud hansısa bir banka ayırmaqdansa, insanlara ayırmaq daha yaxşı olmazdı? Əlbəttə, ümumiyyətlə belə deyim də, Azərbaycan konstitusiyasında göstərilir ki, dövlətin ali məqsədi vətəndaşların deməli, azadlıqlarının və hüquqlarının qorunmasıdır və layiqli həyat səviyyəsinin təminatıdır. Yəni, bankların həyat səviyyəsindən deyilmi ki orada? Yəni, ilk növbədə vətəndaşdır. Bugün vətəndaşlarımız borclarını qaytara bilmir və xüsusən də dövlətin etdiyi əmələ görə, yəni devalvasiyaya görə qaytara bilmir, amma ki, dövlət bu günləri əmanət, yəni o borclara kömək etmir. Amma ki, bir bank batmaq üzrə olarkən, yəni o bankı əslində bağlamaq lazım idi, yəni bu hamıya artıq aydındır, yəni bank standart bağlanmalı idi əslində. Sadəcə onu bağlamırlar və o bankı üzdə saxlamaq üçün o banka 15 milyon verib. Hələ, amma əslində hələ bundan da çox verəcəklər. Çünki o bankda, yəni bizdə olan məlumata görə 600 milyondan çox əmanət var. Və əslində mən hələ borcları qoyuram kənarda. Burada hətta əsas pozulan hüquqlar borcların deyil, əmanətçilərindir. Çünki əmanətçilər bu günləri pullarını ala bilmirlər bank standartdan. Yəni, əgər dövlət bank standartı sağlamlaşdırma əvəzinə ləğv etsəydi, əmanətlərin sığortalanması fondu maksimum 6 ay ərzində məcbur idi ki, həmin əmanətləri qaytarmalı idi. Amma biz bilirik ki, texnika bankın müflis olmasından sonra əmanətlərin sığortalanması fondunda bir qəpik də qalmayıb. Əksinə, fond mərkəzi bankdan borc götürür. Yəni, fondda pul yoxdur bugün. Artıq bitib. Bitib. Yəni, o fond ki, deyir ki, güya əmanətləri biz sığortalayırıq, arxayın olun. Mən sığortalamışam, arxayın olun. O fondda bugün bir qəpik də yoxdur. Yəni, bunu da əhali görür və banklara etibar etmir. İndi belə bir vəziyyətdə təbii, yəni bu ilk baxışdan da belə təəssüratdır ki, sadəcə standart bankı bağlamaq əvəzinə və 6 ay ərzində əmanətləri qaytarmaq əvəzinə sağlamlaşdırma adı ilə əmanətçilərin sadəcə əmanətlərini verməmək üçün bir alətdir. Təşəkkürümü bildirəm, Əkrəm bəy. Gəldiyiniz üçün, sualları cavablandırdığınız üçün qonağımız bank məsələləri üzrə mütəxəssis hüquqşünas Əkrəm Həsənov idi. Biz son vaxtlar banklar və eyni zamanda onların fəaliyyətindən əziyyət çəkən insanlar barəsində danışırdıq. Aktual veriş burada işini yekunlaşdırır. Növbəti görüşlərdə ki, salamat qalın.